Salam. İndi operatorlar mövzusuna baxacağıq. Proqramlaşdırmada operatorlar birincə qrupa bölünür. Ümumiyyətlə bu ekranda gördüyünüz qruplar var və demək olar ki bütün proqramlaşdırma dillərində də mövcuddur. Bəs ümumiyyətlə operator nədir? Operator hansısa bir riyazi və ya məntiq əməliyyat eləmək üçün istifadə etdiyimiz simvol və ya xarakterləridir. Aritmetik operator deyələndə riyazi hesablamalar üçün istifadə etdiyimiz simvollar başa düşülür. Bu təsində ilə orta məktəbdən öyrəndiyimiz bildiyimiz toplama, çıxma simvollarıdır. Biz proqramlaşdırmada da nə isə toplamaq üçün, toplamağa çıxma, vurma, bölmə kimi operatorlar istifadə edirik. Bir dənə bu faiz işarəsi var. Bu isə mod deməkdir. Yəni qalığı göstərir. Məsələn, mən burada yazsaydım 5 mod 3, bu bizə 2 qaytaracaq idi. Yəni 5-i 3-ə böləcəydi. Yerdə qalıq 2 qalır. Bunun bu əməliyyatın, bu operation-ın nəticəsi olur 2. Vurma toplamaq zədi yazmıram 5 + 3, yəni ki, bilirsiniz nədim. Hətta bura bərabər deyəcək. Sonra relational operatorlar var. Relationalda nə isə müqayisə eləmək üçün istifadə edirik. Kiçikdir, böyükdür simvollarını, yəni ki, bilirsiniz. Bu kiçik bərabərdir deməkdir. Bu böyük bərabərdir. Bu bərabər olub olmadığını yoxlamaq üçündür. Bu isə bərabər deyil deməkdir. İndi qısaça nümunə çəkimə hamısına. Məsələn, bizim bir şərtimiz olsun. Kod yazarkən hansı şərti qeyd eləmək üçün biz if deyilən bir keyword var, onu istifadə edirdik. Hazıram if, yəni əgər tərcüməsi əgərdi. Əgər çünki mənim kompüterimin sərətkası battery level-ı 10%-dən və ya ondan kiçikdirsə, mən kompüterimi charge eləməliyəm və ya sərətkiyə taxmalıyam. Burdakı bu kiçikdirsimvolunu biz müqayisə eləmək üçün istifadə edirik. Və burdakı bütün bu relational operatorlar bizə ya true ya false qaytar. Yəni ya hə ya yox cavabını alırıq. Məsələn başqa nümunə deyim. Çünki getmiş şey alış-veriş eləməyə, hamsa bir kitab alacağıq üzümüzə. Cibimizdə 10 manat pulumuz var və özümüzə şərt qoyuruq ki, əgər if kitabın qiyməti 2-yə bərabərdir yoxdur ki, yəni bərabərdirsə 10 on manata, onda kitabı al. Əgər bu operator bizə true qaytarırsa, onda kitabı alırıq. Ki yaxşı olar, kitab alanda qiymətinə baxmayın, faydalı hər kitabı almaq lazımdır. Kiçik bərabər böyük bərabərdir, elə kiçik böyük kimdir? Sadəcə yoxlayırıq ki, məsələn, kitabın qiyməti kiçik və bərabərdirsə 10-dan Bu nə vaxt turu qaytaracaq bizə? Kitabın qiyməti 5 manat olanda da turu qaytarır, çünki kiçikdir. 10 manat olanda da turu qaytarır, çünki həm kiçik, həm bərabərdir şərti. 10 olanda da, yəni bu iki tərəf bir-birinə bərabər olanda da tur olur. Amma təkcə kiçik olsaydı və kitabın qiyməti 5 manat olsaydı, tur qaytaracaq idi. 10 manat olanda isə bu şərt ödənmədiyi üçün, çünki biz yalnız kiçik olan hallarını tur kimi götürürdük, onda da false olacaqdı. Böyükdür də eyni məntiqdir. Böyükdür olanda yalnızca ondan böyük olmalıdır. Böyük bərabər olanda isə 10 və ondan böyük nəzərdə tutulur. Və nida bərabərdir kimi bir operator var. Bu da bərabər olmamalıdır deməkdir. Kitab qiymətinin nümunəsində çox mənalı olmur biləyəcəksiz. Məsələn, ayaqqabı alırıq. Bir dənə şərtimiz var, ayaqqabı qırmızı olmamalıdır. Yəni ayaqqabı qara da olsa bizə tur qaydayacaq, çünki yoxlayırıq ki, ayaqqabı qırmızı deyilmi? Sual verilir baxın bu operatorla. Qara Kırmızı değil, ona göre turu kaytarır. Ama ayakkabının rengi kırmızı olsaydı, biz sualımızı kırmızı değil mi diye soruştuğumuz için ve kırmızı ayakkabı olduğu için pols kaydacaydı. Çünkü real ayakta da o sualı verseniz, yani ayakkabı kırmızı değil mi? Dersiniz ki yok, kırmızıdır. Bu da bərabər deyil operatorudur. Keçək növbəti assignment-a. Assignment, assignment də hansısa bir dəyişənə dəyər vermək üçün istifadə etdiyimiz operatordur. Bundan qabaq variables mövzusuna baxmışdıq. Orda düzdür, mən yan-yana məsələn yaş 60 deyə bir şey yazmışdım. Amma proqramda kod yazarkən biz belə yazmalıyıq. Tutaq ki, integer tipində, və heç onu qatmayım. Elə yaş adında bir dəyişənimiz var. Bu dəyişənin dəyərini mən təyin eləmək üçün və ya bu dəyişənə mən dəyər təyin etmək üçün, assign etmək üçün yazılan bərabərdir. Yaş bərabərdir 60. Bu assignmentdə sinelib bir də nə simvoldu. Bir yerdə qalan simvollar isə bəzi hallarda təyin etməni qısa şəkildə yazmaq üçün istifadə olunur. Məsələn, çəki bizim dəyərimiz, yəni yaş dəyişəninin dəyəri 60 idi. Və istəyir ki, biz bu yaş dəyişəninin yeni bir dəyəri olsun və bu dəyər olsun 61. Belə dediyimi də yazım. Məsələn, yaş bərabər olsun yaşın əvvəlki dəyəri + 1. Yaşın əvvəlki dəyəri 60 idi. 60-ın üstünə 1 olacaq 61. Və bu təyin etmə assignment operatorunda yaddan saxlayın ki, biz sağdakını sola yerləşdirmiş oluruq. Yəni sağdakı dəyəri soldakı variable-a təyin eləyirik. Ona görə də bu ikinci sətirdə kodumuz oxunanda əvvəlcə sağ tərəf icra olunur. Yəni yaşın 60-ın üzərinə bir gəlir, 61-i hesablayır. 61 təyin olunur və ya yerləşdirilir bu yaş dəyişəninin içərisinə. Yəni yaşın yeni dəyəri olur 61. Bunun qısa şəkildə yazılışı isə Belədir. Yaş üstəgəl bərabərdir 1. Bunu altdan yazım. Bu ikinci sətir ilə üçüncü sətir tamamilə eyni şeydir. Sadəcə bu yaş bərabərdir yaş üstəgəl 1-i qısa şəkildə yazmaq üçün elə bir operator kəşf edib qoyublar. Və bu bütün bu aritmetik operatordlarçı eynidir. Yəni mən çıxma əməliyyatında da, vurma, bölmə, mod hamsında bucür qısa şəkildə yaza bilərəm. Məsələn, yenidən belə bir şey yazası olsaydım, yaş təki vur bərabərdir 3-ə pünədəmedi yaş bərabərdir yaş vurulsun 3. Yəni 61 vur 3 183 yaşın yeni dəyəri olacaq 183. Burada sol tərəfdə belə simvollarımız var və ya operatorlarımız var. Bu da bayaqki bu assignment-dakı bəzi halları biraz da qısaldırmaq və ya qısa şəkildə yazmaq üçün istifadə olunur. Bəzi hallar dediyimdə, əgər biz nəyinse yanında toplayanda və çıxanda üstə gəl 1 yazırıqsa Onu qısa şəkildə belə də yazmaq olar dedik. Və ya bunu biraz da qısalaşdırıb yaş üstəgəl üstəgəl yazmaq olar. Bu sətir ilə növbəti sətir tamamilə eynidir. 3-cü sətir də tamamilə eynidir. Bu üç sətir üçü də eyniliyi görür. Sadəcə qısa şəkildə yazmaq üçün mövcud olan operatordur. Çıxmada da eyni şəkildə, yəni yaş mənfi mənfi yazmama o deməkdir ki, yaş bərabərdir yaş - 1 və ya yaş çıx bərabərdir 1. Bax dedik burdakı bu əməliyyat və ya bu operator. Və son olaraq sual işarəsi 2 nöqtə. Belə bir operatorımız var. Bu da nə isə yoxlamaq üçündür. Yəni yoxlayırıq. Əgər yoxladığımız şey true qaytarsa, nə sə edirik? False qaytarsa başqa bir şey edirik. Buna ternary operator deyirlər. Əslində bayaq demədim. Bu üstəki əməliyyatlar və ya əməliyyat qrupları deyək, operatorlar binarydir. Bu üstəgəl üstəgəl çıx-çıx buna unary deyirlər. Bu isə ternary deyilir. Ternarynin də necə yazıldığını göstərim. Burada əvvəlcə bir şərtimiz olur. Yəni if kimi bir şey yazırıq. Belə sadə bir nümunə deyim. Məsələn, havanın temperaturu ek ki böyük və bərabərdirsə 40 dərəcədən, yəni istidirsə. Sonra sual işarəsi. Baxın burdakı sual işarəsi. Sual işarəsindən sonra bu şərtimiz true olanda nəyiniyək? Onu yazırıq. Sonra 2 nöqtə qoyuruq. Bəs false olanda nəyiniyək? Onu yazırıq. Məsələn, hava 40 dərəcədən istidirsə kondisioner qoşaq, məsələn, turn AC 10 olsun. Əks halda, əks halda hansı hallardır? 40-dan kiçik, yəni 39 və aşağı olanda da pəncərəni açırıq. Bu da ternary repretor idi. Burada sual işarəsinin sol tərəfində bir şərtimiz olur. Şərt true olanda bunu eləyirik, false olanda da iki nöqtədən sonrakı halda eləyirik. Amma mütləq bu true və false halları olan bir şey olmalı, yəni bu cür yaza bilməyimiz üçün. Təkcə true olanda nəsə eləyə, false olanda heç nə eləməyisə onda ternary yox, normal if yazıb keçəcəyik. Burda qeyd etmədiyim bir də logical operatorlar var, məntiqi əməliyyat və ya məntiq operatorlar var. Əslində ona baxmışdıq deyə burada qeyd etmədim, onlar da and or və və ya şəklində yazdığımız əməliyyatlar idi, operatorlar idi. Həmin operatorlar da true və ya false qaytarırdı. Belə ümumi operatorlar haqqında heləki bu qədər.